Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərində Kristal Yaşayış Kompleksində. Orijinal bir otaqlı bir mənzil təqdim edirik. Çox münasib bir qiymətə çıxıb satışa. Burada belə bir sanitar qovşaq var. Burada belə bir mətbəxi var. Dokuz mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Yerdən hündürdür. Altı qarazdır. Burada isə belə bir qonaq otağı var. Bu evin qiyməti 48 min manata satışa çıxıbdı. Orijinal bir otaqlı mənzildir. 41.6 kvadratdır. Xırdalan şəhərinin tam mərkəzində, köhnə bazarın qarşısında. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.